Salam aleyküm xanımlar, kanalıma xoş gəlmisiniz. Mağazamız yerləşdiyi yer Sumqayıt şəhəri, Qərb Sarayın və 5 fəslin ortada olan mağazadır. Nur Hicab buyurub gələ bilərsiniz. Mən keçən dəfə sizə buradakiləri göstərdim. İndi bu ikinci çəşd, bu tərəfi göstərmək istəyirəm sizə. Burada namaz xalçalarımızdan olanları göstərim. Belənçi namaz xalçalarıdır. Bunun 3 rəngi var. Belə qaradır. Burada kamerada boz kimi görünür. Belə yaşılı da var. Və belə qalın versiyası var. Belə qara, boz, qəhvəyi belənçi. Sonra ondan biraz nazik variant belənçi boz, yaşıl, mavi, göy, tünd yaşıl və ondan biraz da belə ucuz variantı bu. Bu da ondan da ucuzu. Nazik belənçi. 3 rəngi. Və uşaqlar üçün də balaca belənçi xalçalar. Şipşirin balaca belə xalçalar. Və belənçi çanta yol üçün olanda namaz xalçaları var. Burada da belə namaz xalçalar var uşaqlar üçün. İçində nələr var? Açıb göstərim sizə. Belə bir fotoaparatdır. Təsbihdir. Davam eləyərəm çəkməyim. Müştəri gəlmişdi deyə davam eləyə bilmədim. Nəysə bunları göstərdim sizə. Keçirik indi buradakı modellərə. Bunları da mən sizə göstərmişdim. Burada yenilərdən heç nə yoxdur. Bu dəstlərdir. Bu var idi. Bunlardır. Şalvarlı dəstə. 2 cür rəngi var. Bir belə. Onun 3 razmeri var. Bundan bir dənə idi. Bir dənədir. Ölçü ilə də səhv etmirəmsə. Yupqalara keçirik. Yupqalardan bunların qara rəngləri bitmişdi. Hər modelin qara rəngi bitmişdi. Qaralarından gətirdik. Düşür. Veşilkalarımız bitmişdi deyə. Hamısını 3-3 yapışdırmışdıq. Neysə, bunun da qarasını gətirmişik. Bu model qıraqdan olan cibdir. Bu isə belə böyürdən belə olan cibdir. Bu da belənçi qıraqdan olan düyməli cibdir. Onun da qarasını gətirmişik. Sonra belənçi kətan yubqalardır. Uzun. Yəni tam uzunluqdadır. Bunun da rəngləri xaki, qara, hansıdır? Qəhvəyi, belənçi salatvı. Bu başqa modeldir. Bu da kətan yubqadır. Demək olar ki, eyni tipdədir. Sadəcə olaraq bunun biraz cibi biraz beləsinədir. Bunun isə belə biraz beləsinədir və ipi də ki bunda ağdır, bunlarda. Bunda isə yubqanın rəngi nədirsə, ipi də o rəngdir. Bunun da ki bir bu rəngi var. Bu açıq qəhvəyi, bir də qarası. Bu isə başqa modeldir. Bu da belə tikişlidir. Bu da kətandır. Videoda belə solğun görünür, amma bu qədər solğun deyirlər bunlar. Bu şokolad rəngidir. Bu kamerada nəsə solmuş rəngi oxşuyur nəsə. Bu kətan yubqalarımız bizdə var idi. Bu qalınıdır. Nazikləri oradadır. Göstərmişdim deyəsən o dəfə. Bu qalınıdır. Bu da belənçi nazik cinsdir. Belənçi. Belə də var. Belə də var. Belə qabağında ipləri olan bu balonka yubqalarımızdır bizim. Ətəkləri belə olan. Puşniqaların belə. Sonra belə bir sport yubqadır. Ətəyində rezinka ilə. Qıraqlarında belə sport dəstəki kimi ağ xətləri olanın, qara xətli olanıdır bu. Plaşovka materialıdır belə. Sonra plaşovka materialında olanlar bizdə belənçilərdə var. Belə cibilli də var qıraqda. Bunda ətəyi rezinkada. Prosta ki, bu böyürdən rezinkalardadır da, ətəyində yox. Bu da o keçən dəfə göstərdiyim plaşovkanın şalvarlısı da, altında şalvarı olan. Bu da belə nazik plaşovkadan, belə qıraqları cibli olan yubqadır. Bu prosta balaca modeldir. Daha çox yeniyetmə qızlar üçün daha yaxşıdır. Bu da ətəyi rezinkadadır. Sonra keçirik kojalı dəstlərə, yubqalara. Bu da həmçinin koja belənçi, ətəyi belənçi olandır. Bu düz kojadır və belə bir yubqa həmin o manikeyin üzərində olan yubqanın tünd rəngidir belənçi. Bu da qəşəng modeldir. Belə o kətanır başqalarına çox yaxşı gedir. Məsəl üçün onun elə bir ki yaşıla çalan cinsdir. Bu isə tünd boz rəngində belə cinsdir. Bu da həmin kojanın qəhvəyi rəngidir. Bu da burada dursun.
eyni modeldir, rəngi fərqlərdir. Bu da həmçinin 2 yubka qalıb. Bunun rəngi bir belə. Bu da qısa modeldir biraz. Yəni qısa boy xanımlara kəsdirməyə ehtiyac olmur. Amma belə qısa geyinən yubkalar da var. Yəni ki, qısalıqda da topuğa kimi olan yubkalardır. Bunu da həmçinin bu korичневый biraz lap solğun görünür burada kamerada. Və bu yubka, bu da beləncidir. Tam uzunluqda deyil. Bir xanım yazmışdı bunu. Soruşurdu bu modeli. Uzaqdan görünəndə belə bir modeldir. Qabaq hissəsi belədir. Arxa hissəsi belədir. Ətəyi belədir. İki tərəfdən rezinkası var. Ortası, arxasında rezinka yoxdur. Belə yamaqlı bu. Katan rubашkalarının dediyim kimi qəşəng gedir. Bu yubkalarda var idi bizdə bunlar. Bunlar var idi. Bunları göstərməyə ehtiyac yoxdur. Sonra rubашkalardan hansılar bizdə təzədir onları göstərim. Bunlar qısa qol içlik köynəklərdir. Bunlar belə Kaliforniya materialındır. Bunlar da Kaliforniyadır. Bunlar da Kaliforniya beləncə köynəklərdir. Belə qabaqdan qısa, arxadan uzun, sadə köynəklərdir. Yəni qeyri-adi heç bir şey yoxdur. Yəni yüngül yay üçün köynəklər. Uzun qol. Onda rəngləri bunlar qalıb. 5 rəngi qalıb. Sonra təzələrdən bu nədir? Bu niyə buradadır? Səhv gəlib. İyisi sonra qoyarım. Sonra beləncə rubашkalardır. Nazik. Beləncə. Katan mı deyim, nəsə katana oxşar bir materialdır. O katanın da bir neçə növləri var. Bu da rəngləridir belə cürbəcür rüsunkalarda. Rubашkalarda. Oradakilər heç. Qoyun bura sonra. Nə də ki gözləyir. Belə bir rubашkadır. Bunu göstərim. Düymələrini tam bağlamayıblar. Bu rəngi var. Bu rəngi. Bu biraz yaşıla çalan rəngdir. Bu sinidir. Bu da korичневыйdir. Həmin köynəyidir. Rəngləri sadəcə olaraq rubашkalar beləncə. Başı açıqlar da geyinər, başı bağlılar da. Məsəl üçün bu yaxasından çelib, iynə ilə taxıb geyinə bilərlər. Ya da ki, altdan nəsə geyinib, üstündən belə rubашka kimi geyinə bilərlər. Yəni açıq da geyinmək olar. İçlik donla məsəl üçün. Bunlar bu çiyindən tökülürlər bu veşilkalardan. Sonra deyəsən bu da o modeldir. Belə rəngi də var. Rənglərini göstərim. Bunlar rəngləridir. Bunlar heç şarflardan göstərim. Bu biraz yaş olan xanımlar üçün yaxşıdır. Bunlar hədiyyəlik. Belə Kaliforniya kimidir. Bilmirəm nə material. Amma Kaliforniya deyil. Onun kimi belə yumuşaq tipli bir şeydir. Beləncə elə bil ki, bir şarfdan neçə cür rəngi var üstündə. Tünd korичневыйdan açıq belə rəngi kimi gedir bir şarfın üzərində. Bu da obş rəngidir onun. Firmasına görə şeylədir. Nəsə bahalı firmadır. Neydi bu? Qaşqa. Nəysə. Arganzanın beləncə qaşlıları var. Bunlar rəngləridir. Rəngləri də hamısı gətirmişik. Arganzalarında sonra şallardan nə var idi təzə? Sonra beləncə şifon şərfləri də gətirmişik. Bunlarda rəngləri var. Beləncə atlasdan olan belə kvadrat şərfləri də gətirmişik. Biri var belə uzun soğuk yox, belə kvadrat. Bunlar kvadratlardır. Burada təzə bir şey yoxdur. Bir də bunların rənglərindən gətirmişik. Nə var idisə onlardan gətirmişik. Mərmər teksturalı Kaliforniya şarflar. Belə. Bunları endirimə qoymuşuq. Endirimə olanını da ayrıca bir gün çəkərəm. Endirimə qoyduqlarımızı. Burada belə donlardır. Bunları göstərmişəm videolarda. Kim baxmayıbsa qabaqki videolara baxa bilərsiniz. Bir də belə katan pencəklərdir. Bunun da növləri, rəngləri var. Biraz tünd olanı, biraz da açıq olanıdır. Bu da razmerlə də səhv eləməmişəm. Belə bir köynəklərdir. Bunun da rəngləri mavi, korичневый, bordovoy, sinik, qara. Mavi, qəhvəyi, bordo, göy, bir də qara.
Azərbaycan dilində dedim. Sonra bunlar eynidir. Burada bu dəst Qırğızstan dəsti budur. Ona oxşar tipdə biraz ucuz variantı belə də var. Bura asımı göstərim. Birini belə. Bax, belə bir dəsti. Belə bir yubqadır. Bunun cibi yoxdur yubqasında. Bunun cibi var. Bunun qolları belədir, cibləri də belədir. Başqa işte eynidir. Prosta bu daha enlidir. Materialı daha yumuşaq, daha nazikdir. Bu iki iplik deyəsən gedir. Ya da ki, nə gedir bu materialı. O isə futbolka tipli materialdır. Bunun belə belə olandır. Bu isə belə belə futbolka materialları olur, belə nazik. Elə bir materialdır. Sonra nə göstərim sizə. Baxın, nə qədər oldu. Hələ ki, bunu paylaşım. İnşallah bir gündə şeyler paylaşacağım. Bu indirimdə olanlara. Bir gün deyəndə ki, bu videodan sonra inşallah onu da bir çəkərəm. İndirimdə olan məhsullarda hamısına 20% indirimdən olan buradakı hicablar, buradakı geyimlər. Burada həm yubkalar var, həm dəstlər var, həm donlar var, həm tonikalar var. Yəni bunlar indirimdə olanlardır. Belə. Bu videonun da sona çatdırım. Gələn videolara kimi sağ olun, salamat qalın. Özünüzə yaxşı baxın. Və yeni gələn Misirdən olan niqabımız da var. Bunun bizdə qarası var idi. İndi qəhvəyi rəngdə olanı da gəlib. Belə göstərim. Kölgəlidir, ipsizdir. Bu elə bir ki, iki tərəfidir yazısı olan. Çöl tərəfi isə budur. Kölgəlidir. Beləncə niqabdır. Uzunluğu da ki uzundur. Yəni belə bir şartı da var da, yəni adi belə enlidir, yekə şarfdır. Belə uzunlamasına olan primogolik kimi deyil, kvadratdır da, yəni deyəsən elə idi, hə. Xeyr, yekədir. Yəni nə cür istəsiniz bağlaya bilərsiniz də bunu.